Gəlin birgə ingilis dili fənni üzrə 2-ci siniflər üçün Time-in yeni resursu Happy Learners-dan bir neçə tapşırıq nümunəsinə nəzər salaq. Gördüyümüz bu tapşırıqda yeni bölmənin sözləri tədris olunur. Tapşırıq bir neçə sadə mərhələdən ibarətdir. İlkin olaraq şagird simvolları hərflərə çevirir və hərflərdən sözləri formalaşdıraraq onları qeyd edir. Bundan sonra şagird sözlərin mənasını fikirləşir və onları şəkillərlə uyğunlaşdırır. Burada ilkin oxu bacarıqları söz səviyyəsində və məntiqi ardıcıllıqla tədris olunur. Bir digər tapşırıq nümunəsində şagird yeni qrammatik bilikləri mənimsədikdən sonra onları həyati situasiyaya tətbiq edir. Bu zaman şagird keçmiş şəxsi təcrübələrini xatırlayaraq və o zaman hansı yaşda olduğunu düşünərək onları cümlələrlə ifadə edir. İlkin nümunə şagirdə istiqamət verir və sonra şagird yeni biliyi müstəqil şəkildə tətbiq edir. Phonics bölməsindən olan bu tapşırıqda şagird H hərfləri ilə olan sözləri öyrəndikdən sonra bu hərflərlə başlayan sözləri şəkillərlə uyğunlaşdırır və başlanğıcdan sona gedən yolu müəyyənləşdirir. Bu sözlərə misal olaraq helicopter, hand, hamburger göstərmək olar. Tərkibində həmin hərfin olduğu sözləri bu formada şagirdə tədris etmək, həmin hərfləri şagirdin müstəqil şəkildə oxumasına və tələffüz etməsinə kömək edir. Sonuncu olaraq, oxu tapşırığına nəzər salaq. Oxu komiks formatında təqdim olunub və şagird məzmunu oxuyaraq detalları müəyyənləşdirməlidir. Məzmunda iki qəhrəman məktəb bufetində yeni qidaları yoxlayaraq onları dəyərləndirirlər. Burada yeni öyrənilmiş qrammatik biliklər və sözlər möhkəmləndirilir. Şagird məzmunu oxuyaraq hər bir qəhrəmanın sevdiyi və sevmədiyi qidaları cədvəldə qeyd edir.